10 noyabr üç tərəfli birgə bəyanatından sonra Qarabağdan çıxmalı olan erməni terror qrupları nəinki ərazidən çıxmaq istəyir, həm də onlar məskunlaşdığı Azərbaycan torpaqlarına yeni ağır texnika və silahlar yığır. Oxu24.com xəbər verir ki, bu barədə hərbi ekspert ədalət verdiyi şəxsi Facebook səhifəsində yazıb. Ekspertin təqdim etdiyi PEK görüntülərindən aydın olur ki, düşmən Xocalı rayonunun Daşkənd kəndinə tank, top və 100-ə yaxın ağır texnika toplayıb. Qeyd olunub ki, sözü gedən kənd Şuşa şəhəri yaxınlığındadır. Allah ordumuzu qorusun. Mülkiyyət sənədləri olmayan pay torpaqlarına çıxarışlar veriləcək. Proses dövlət hesabına həyata keçiriləcək. Oxu24.com xəbər verir ki, bu barədə Daşınmaz Əmlakın Dövlət Reyestri Xidmətinin rəisi Nigar Alimova məlumat verib. Onun sözlərinə görə, Prezident İlham Əliyev bu ilin oktyabrında sözü gedən məsələ ilə bağlı fərman imzalayıb. Nigar Alimova onu da bildirib ki, 2025-ci ildən başlayaraq fermerlərə subsidiyalar yalnız dövlət reyestrindən çıxarışlar əsasında veriləcək. Ona görə də bu tarixə qədər müraciətlərin başa çatdırılması məqsədə uyğundur. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabiliyində Dövlət Sosial Müdafiə Fondu tərəfindən oktyabr ayı üzrə bütün müavinət, təqaüd, kompensasiya və ünvanlı dövlət sosial yardımının ödənişi həyata keçirilib. Fonddan sferə aza verilən məlumata görə, müavinət, təqaüd, kompensasiya və ünvanlı dövlət sosial yardımı müvafiq kateqoriyalardan olan şəxslərin hesablarına köçürülüb.